Bədən Tərbiyəsi və İdman Akademiyasında 5 mart Bədən Tərbiyəsi və İdman Günü münasibəti ilə bu sahənin mütəxəssislərinə fəxri adlar verilib. Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə təşkil olunan tədbir dövlət himninin səsləndirilməsi ilə başlayıb. Sonra müstəqillik dövründə ölkə idmanının inkişaf yolundan bəhs edən sənədli film nümayiş etdirilib. Daha sonra isə 10 mütəxəssis Azərbaycan Respublikasının fəxri bədən tərbiyəsi və idman işçisi, 1 nəfər əməkdar idman ustası, 19 nəfər isə əməkdar məşqçi adı ilə təltif olunub. Biz bu günləri bu zalda idmançıları, məşqçiləri, hakimləri bayramla təbrik eləmişik, yüksək atlar təqdim eləmişik. Bu il bayramımızı biz ayın 4-də qeyd eləməyə başlamış. Ona görə ki, növbəti sabahki günümüzü biz Naxçıvanda, ilk dəfə olaraq Naxçıvanda qeyd eləyəcəyik. Bildiyiniz kimi, daimi bu bayram Bakı kənar parkında, bulvarda qeyd olunurdu. Həmin bir səvkidə, həmin bir formatda biz istəyərdik ki, Naxçıvan əhalisi, Naxçıvan idman sevərləri də biz sevindirək. Ölkəmizə gələn idman adamlarından sağlamlıq kağızı istəyəcək. Tədbirin sonunda Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə belə deyib. O, bu önəmli məqama toxunarkən bildirib ki, Bakıda təşkil olunan beynəlxalq yarışlar zamanı virus məsələsinə diqqət yetiriləcək. Bakıya gələn hər bir insan yoxlanılacaq, hər bir insandan tələb eləyəcək ki, sağlamlıq haqqında arayışla gəlsinlər. Sərhəddə hamı yoxlanılacaq. Bu, sağlamdırsa yarışa qatılacaq. Sağlam deyilsə, hansısa şübhəli məqam varsa, ya geri qaytarılacaq, ya da karantində saxlanılacaq. Bu, təkcə bizim istəyimiz deyil. Dünya Səhiyyə Təşkilatının tələbidir.